Arkasınca gittiğimiz adam, bugünlerde yubileyi kayıt olunan kafedranın müdürü Nuru Bayramoğlu. Hökmran tarih, zaman ötdükçe yenilikler getirir. Bəzən qəddar zərbə də vurar. Dövrün siması, ruhu dəyişdikcə, kim isə bu dünyanı tərk eləyər. Yeni insanlar tərəqqinin estafetini göydə tutub, gedənləri əvəz eləyər. Haqqında söhbət açdığımız kafedra 100 illik ömrü boyu öz simasını, nüfuzunu və ənənələrini yaşada bildi. Eləcə də öz sıra nömrəsini. Birinci. Ən başlıcası isə Hipokrat andında ifadə olunmuş təbib ruhu və müqəddəsliyidir. Orkos του Hippokratus. Ορκίζομαι στο Θεό Απόλλωνα, τον ιατρό και στο Θεό Ασκληπιό, και στην υγεία και στην πανάκια, και επικαλούμενο στη μαρτυρία όλων των Θεών, ότι θα εκτελέσω κατά τη δύναμη και την κρίση μου τον όρκο αυτόν. Cərrahlar, həkimlər müəyyən dövrlər yaşayırlar. Gənc vaxtlarında daha çox sadə əməliyyatları sevərlər. Müəyyən səviyyəyə qalxdıqdan sonra bu cərrahlar artıq standart, rutin, gündəlik gördüyü əməliyyatları çox sevməzlər. Çünki oradan elə bir müsbət enerji almırlar. Bunlar daha çox mürəkkəb, çətin xəstələrlə məşğul olmağa üstünlük verirlər. O sadə əməliyyatları da daha çox tələbələrinə, gənclərə öyrədirlər və onlara verib, onların arxasında dururlar ki, siz bunu öyrənin. Nuru müəllim, görəsən siz özünüzü seyirkar hesab edirsinizmi? Xeyr, mən özümü bir həkim kimi, sənətini sevən bir insan kimi sayıram özümü. Bilirsiniz, bütün sənətlərdə var, xüsusən də cərrahiyyədə, təbabətdə bu özünü son vaxtlarda doğrultdu. Bir sənət var, bir də elm var. İkisi bir yerdə olanda güclü olur. Çünki elmsiz bir sənət də tam tərsində kördür. Bir yerdə qalacaq, irəliyə bilməyəcək. Sənətsiz bir elmdə bir bar verməyən ağaç kimi bir şeydir. Cəmiyyət gördü ki, sadəcə biliklə iş getmir. Biliyin arxasında mütləq müəyyən qədər bir bacarıq da olmalı, bir sənət də olmalı. Yəni o biliyin cəmiyyətə faydası da olmalıdır. İndi bugünkü bizim tibb təhsilində də, bizim kafedrada da bunu tətbiq eləməyə çalışırıq. Bəli, Nuru müəllim, biz gördük. Gördük nə qədər böyük maraqla, dəqiqliklə, həvəslə sizin köməkçilər iş görürlər. Amma eyni zamanda qürur var, ilham var, işıq var gözlərində. Romantizm işığıdır sanki. Siz romantik mi insansınız? Romantizmi olmayan insan olur mu Oktay müəllim? İnsanın xəyalı olmalıdır, hədəfləri olmalıdır. Bu xəyallardan hədəflər ortaya çıxır, hədəflərdən sonra məqsədlər ortaya çıxır. Gəlir, insan arzu elədiyi bir səviyyə gəlib çatır. Gəlib çatanda insan xoşbəxt olur. Təmiz söhbətdir. Aydın məsələdir ki, uğurlar həm işə arzulardan da olur. Nə baxsa gənc Nuru qarşısına bir məqsəd qoydu. Həkim olmaq, elmin zirvələrinə ucalmaq. Qərbi Azərbaycan, ucqar bir məkan, bədxahlıq atmosferi. Hər şey geridə qaldı. Arzu
Zəfər çaldı. Bir örnəkdə, daha uzaq keçmişdən. Mirə Sədulla Mirqasımov tarixin dolaşıq bir dövründə. Dilləri öyrənmək, bir dəstək olmadan uzaqlarda nüfuzlu ali məktəbə daxil olmaq. Təhsil haqqı üçün vəsait toplamaq. Gecələr lazeritlərdə sanitar işləmək, gündüzlərsə dərsə getmək. Məcburiyyət qarşısında 11 ay inanılmaz dərəcədə təhlükəli vəziyyətdə. Balin ovlayan kiçik bir gəmidə, felşer vəzifəsində. Şiddətli qasırğalar arasında həftələrlə ac, susuz. Ən yaxın yer Yaponiya. Amansız, amma müzəffər bir romantizm. Dönməzliyin mükafatı bəzən gec çatdırılır. 1927-ci ildə Mirə Sədulla Mirqasımov müvəffəqiyyətlə dissertasiyasını müdafiə eləyib, azərbaycanlılar sırasında ilk tibb bilimləri doktoru adını qazanacaq. İmperiya öyrəşdiyi cədvələ müvafiq olaraq, xüsusi əzəmətlə məhsuldar əyalətlərinin ağır əməyinin bəhrəsi olan sərvətləri geniş ambarlara doldurmaqdaydı. Bu cədvəldə halal torpağından külli miqdarda qara qızıl çıxaran Azərbaycan ən səmərəlisi idi. Zamanın şəkili, rəngləri qarışıq və tutqun idi. Rusiyanı müxtəlif qiyamçılar parçalayıb qalıdırdı. Birinci Dünya Müharibəsi aləmə od vurmağa hazır idi. Azərbaycanda isə suveren respublika ideyası daha geniş xalq kütlələrini cəlb eləyə bilmişdi. Suveren milli el anlayışı ola bilər? Bilirsiniz, şübhəsiz ki, hələ Çar Rusiyası dövründə bizdə nə öz dilimizdə təhsil olmayıb və onu yaratmaq üçün imkan da olmayıb. Suveren dövləti yaradan insanlar bu ideyanın qarşısında durublar. Bütövlükdə suverenlik bütün xalqın həyatında mütləq bir əlamətdir. Yəni, əgər millət suverenliyi axtarırsa, sevirsə, o bütün sahələrdə, o cümlədən elmdə də axtarmalıdır və axtaracaq. Onun qabağcıl insanları bunu mütləq axtaracaq. 1919-cu ildə həmən o müstəqil respublikamızı yaradan fədailər eyni zamanda universitet də yaratdılar. Azərbaycanda yüksək milli ideya ilə nəfəs alan mariflənmiş vətənpərvər ziyalılar təbəqəsi formalaşmışdı. Zamanın qabaqcıl həkimləri bu mütərəqqi qrupun gözə görünən qollarından biri idi. Müstəqil Respublikanın ömrü 23 ay oldu. Düşmən Azərbaycanı təkliyib, amansız bir zərbə vurdu. Əla Həzrət tarixin qərarı bu imiş. Azərbaycan ziyalıları səylərini marifçiliyə, səhiyyəyə, mədəniyyətə yönətməli idi. Şübhəsiz ki, o dövrdə milli kadrların çatışmaması səbəbindən əcnəbi mütəxəssisləri dəvət edirlər. Bilirsiniz, o dövrdə rektor da həkim olubdu, Razumovski. Sonra bu kafedranın ilk rəhbəri də Finkelstein, cərrah olubdu, həkim olubdu. Respublika rəhbərləri onları dəvət etdi ki, gəlsinlər Azərbaycanda həm universiteti, həm də deyək ki, bu tibb fakültəsini qursunlar. Çünki o dövrdə nə dərslik var idi, nə maddi texniki baza var idi, nə tədris üçün mütəxəssislər var idi. Ona görə o insanların əməyi ən yüksək qiymətə layiqdir. Azərbaycanda bütövlükdə cərrahiyyənin inkişafında mən hesab edirəm, iki böyük şəxsiyyətin çox böyük xidmətləri olur. Onlardan biri akademik
Mir Əsədullah, Mir Qasimov, digər isə Mustafa bəy Topçubaşov. Mir Əsədullah, Mir Qasimov o kafedranın finkürşi yerindən sonra rəhbərliyinə gəlib və uzun müddət o kafedraya, mənə verəcək, ömrünün axırına qədər o kafedraya rəhbəri eləyibdir. Birinci, Azərbaycan dilində təhsilə başlanıbdır. Bu bir. Azərbaycan dilində cərrahiyyə üzrə dərslik yaradılıbdır. Hamısı ilkdir. Profesor Mir Qasımovun çap elətdiyi Qısa Ümumi Cərrahlıq Kursu adında kitab yazıldı, tələbələrə təqdim olundu və bu kitab uzun illər bir əsas dərslik kimi istifadə olundu. O çox böyük bir alim idi, çox virtuoz bir cərrah idi. Mən deyərdim, keçmiş istəyirmi miqyasında, dünya miqyasında tanınmış bir cərrah olmaqla bərabər çox böyük də bir elm xadimi idi. Təsadüfi deyil ki, 1945-ci ildə Azərbaycan Milli Elmlər Akademiyası yaradılanda onun ilk prezidentliyinə Mir Əsədullah, Mir Qasimov dəvət olundu və o dünyasını da dəyişəndə artıq o kafedrada da kifayət qədər milli kadrlar var idi. Böyük vətən müharibəsi gəlir. O dövrdə demək kafedra artıq standart bildiyimiz fəaliyyətini davam elətdirir. Kafedranın iki müəllimi dərs demək üçün saxlanılır, digər müəllimlərin əksəriyyəti ya Bakıdakı hospitallarda ya da cəbhəyanı hospitallarda fəaliyyətə başlayırlar. Böyük bəy Mahmud Bəyov çox böyük bir cərrah idi, çox təcrübəli bir cərrah idi. Mir Əsədullah Mir Qasımovun tələbəsi idi, kristal təmiz bir insan idi. Demək, kafedra əsasən hər şey cəbhə üçün devizi altında fəaliyyətə başlayır. Bu sahədə də kafedramızın əməkdaşlarının böyük uğurları var. Böyük bəy Mahmud Bəyov uzun illər Leningrad şəhərinin baş cərrahı çalışıb həmin dövrdə. Mükəmməl, aktiv bir cərrahiyyəsini Bakıdan da çox-çox kənarda Leningrad blokadasının baş cərrahı olub. Faşist Almaniyası törətdiyi müharibə tarixin növbəti sınavı həm də çox sifətli dərs oldu. Beynəlmiləl borcunu yerinə yetirərək, Azərbaycan xalqı təkcə cəbhədə şücaətini göstərməyib. SSRİ-də hasil olunan rektin 75%-ni Bakı verirdi. Zəfər çalmağın şansı bu faktorla sıx əlaqəli idi. Bu cür həqiqətlər haqqında tarix bəzən susur. Amma kino kadrları susmur. Adolf Hitler Reyxin qələbəsini ürəyində nağd eləmişdi. O, Bakını zəbt eləyəcəyindən arxain idi. Nə qədər sadə xəyallar. Azərbaycandasa çoxsaylı hospitallarda cərrahlarımız nümunəvi peşəkarlıqla yanaşı, yüksək mənəviyyat və fədakarlıq göstərmişlər. Milli Hərbi Səhra Cərrahiyyə Məktəbi təcrübəsinin gələcəkdə lazım ola biləcəyini kimsə heç də düşünmürdü. Amma tarixin bəzi dəhşətli, hətta İblisi sirləri varmış. Azərbaycanlılar bu sirlərlə 1990-da rastlaşdılar. Qanlıyam var. Öz vətəndaşlarına qarşı törədilmiş ağlasığmaz vəhşilik. Təpədən dırnağa qədər silahlanmış Sovet ordusu, qadın, uşaq, qocaya məhəl qoymadan lüləyi siniyə diriyib vururdu. Tankların altında qoyub keçirdi. İmperiya son şansından maksimal dərəcədə istifadə etməli idi. Yüzlərlə öldürülmüş və şikəst qalmış insan. Minlərlə bəxti uğurlanmış tale. Bunu anlamaq mümkün deyil. Xəyanət, konstitusiya qanunlarının, Bibliya vəsiyyətlərinin pozulması, ağ xalatlı xilaskarlar yenə irəlidə idi.
Onlar növbəti imtihandan keçməliydi. Yeni vətəndaşlıq imtihanından. Milli Təbabət Məktəbinin Suverenliyi İttifaqına qəbul imtihanından. Mənə ən çox təsir eləyən bizim köməksiz olmağımız idi. Mən özümü orada çox aciz saydım. Yəni, bizi heç bir səbəb olmadan hökumət tərəfindən gülləbaran olmasını mən heç cürə qəbul eləyə bilmirəm bugündə. Xəstəxananın həyətində gördüyüm o idi ki, qan su yerinə axıb o lükət doğru tökülürdü. Və orada insan əlindən tərpənləsi yer yox idi, xəstələr həddindən artıq çox idi, xərəkdə olan, yerdə uzanan, əməliyyat stolunun üstündə olan xəstələr vardı. Faktik olaraq bizim xəstəxana çevrilmişdi bir hərbi səhra hospitalı kimi bir müalicə idarəsinə. Bizə kəllə yaralanmaları, onurğanı yaralanmaları, skelet, qarın boşluğu, döş boşluğu, boynun, bədənin bütün anatomik nahiyələrinin yaralanması ilə olan xəstələr daxil, yaralılar daxil olurdu. Təxminən gecə saat 1-in yarısı radələrində artıq biz ilk əməliyyata başladıq. Biz əməliyyatxanaya girəndə demək olar ki, bütün əməliyyat masalarında əməliyyatlar gedirdi. Çünki hadisələr o qədər sürətlə cərəyan etdi ki, və o qədər dəhşətli idi ki, qərar qəbul etmək üçün qısa müddətli vaxt lazım idi. Və bizim cərəyanlarımızın böyük əksəriyyəti həmin gecə və sonraki günlər böyük fədakarlıqlar göstərdilər. O zaman əməliyyat otağının tibb bazası çatışmırdı, xəstələri götürüb qoymaq üçün yardımcılar yox idi. Bizim tələbələrimiz, 5-ci, 6-cı kurs tələbələri, subordinatorlar, İnternlər çox yardım göstərdilər. Ziyalı hər şey ərləyir. Dünyanın ən aparıcı qüvvəsi ziyalıdır. Ziyalıdan bütün o negativ qüvvələr qorxur. Xocalı soyqırımdan məruz qalan insanların bir qismində donmalar meydana gəldi. Ayaqlarında, əllərində və bu donmaların da həm müalicəsində, həm də onların yeni üsulların tətbiqində kafedrə öncül rol oynadı. O vaxt Nuru müəllim də gəlmişdi, bizlə işləyirdi. Bərabər sürətdə biz bu yaralıların yeni taktika ilə müalicəsinə başladıq. Lazer şüaları ilə ilk dəfə yenilik kimi bu donmaları, bir də suda həll olan levomikol məhlulu var, indi də o gedir. Onu verib bu yaralıların çoxunun ayağını, istinad nöqtəsini saxlaya bildik. Gerçəkdən də biz bu xəstələrin bugünkü səviyyədə, müasir səviyyədə müalicəsinə nail ola bildik. Azərbaycanlı türk cərrahların buraya gerçekten çok büyük emek verdiklerini gördüm. Savaş zamanlarında, muharebe zamanlarında, katliam zamanlarında cephede görev yapmışlar. Daha sonra bu kadar nezih bir üniversite bölümü kurmuşlar, bir cerrahi bölümü kurmuşlar. Gerçekten gurur verici bir durum. Dünya çapında modern bir cerrahi klinik var burada. Gördüğüm kadarıyla Profesör Finkelstein diye ilk kurucu profesörden sonraki bütün profesörler Türk kökenli. İsim olarak da işte Mir Kasımov, Topçubaşı, Mahmut Bayov, İsmail Mehmetov. İsmail Mehmetov, Sankt Petersburg Hərbi Səhra Cərrahiyyəsi Məktəbinin yetiştirmesi dəvət olundu o kafedrə müdür. Onun da kafedranın inkişafında böyük xidmətləri olubdu. İsmail müəllimdən sonra Həsən Sultanov oraya rəhbərliyə elədi. Tövbükdə bu kafedrada kadr hazırlığında böyük xidmətləri oldu və ömrünün son illərində özü, mən o vaxt tibb universitetinə rəhbərliyə edirdim, özü mənə yaxınlaşdı ki, mən artıq qocalmışam, mənim tələbəm hazırdır. Nuru Bayramovu o təklif elədi ki, ora kafedra müdür olsun. Nuru Bayramov bizim akademiyanın, Milli Elmlər Akademiyası müxbir üzvü, cavan kadr, o kafedraya rəhbərliyə edir. Çox novator bir insandır, o daima axtarışdadır. Bariatrik cərrahiyə inkişaf eləməyə başladı. Ürək
damar cərrahiyyəsi inkişaf etməyə başladı. Bu da bir əlamətlər hadisədir ki, tibb universitetinin tarixində ilk dəfə orqan köçürülməsi məhz sizin kafedrada həyata keçirilib. Bu da bir tarixi ilkdir və bir tarixi uğurdur. Və bu günlərdə bu işin önündə bu kafedranın getməsi bir daha göstərir ki, sizin kafedranız doğrudan da bir aparıcı tibb universitetinin kafedralarından biridir və bundan sonra da bu uğurlar davam edəcəkdir. Salam əleyküm. Nə çox tərləmsən ya, başın tərləyir. Tərləyir, tərləyim, yox. Əlcə verin, görüm. Ön tərəf üzə boşalıbdır, tamam. Ayaqlarda bir baxa. 15 kilo fərqimiz var. Bugün səhər çəkilən olub xəstəniz. 15 olmaz ya. İlk gün nə qədər oldu? 126 ilə gəlib, günlə 112 idi. Cərbəsi nə qədərdi? Cərbəsi girişdə 39-69 idi. İndi 16.2 idi. İnsülinin analizinəsi ola bir qədər yüksək çıxmışdı. Axan doktor zaman baxdı, dedi ki, bir qalasiriyə baxaq, onun nəticəsinə görə baxaq. Bu anasar qanın laf, o üst düzəyi var idi, hard. Çox təngir axası idi ilk günlərdə. Saturasiya nə qədərdir çocuqlar? 91-92. Məndən bu institutu buraxar evşə dərkinə. Bayra girdiyib, defekasiyası olur. Normaldır. Aşağıdan çıxmadı boya çıxan şeylər. Normal. İnşallah hər rahatdır. Tamam. Sizə keçmiş olsun. İnşallah hər şey yaxşı olubdur, yaxşı da olacaqdır. Onu danışır, insanı sağaldır. Ümit verir. Ağır xəstəlikdən, ümiddən düşmüşdüm təbii. Özü ağır xəstəyədim, nefropatiya, şəkər vurub bütün sinirləri dağıtmışdı. Mən dializ ala bilmirdim. Getdim, müraciət elədim. Mənə yardım edəcəyini göstərdi. Sonra deyim, mən bu adamı tutub əlindən öpəcəyim. Qoymadı. Mən əməliyyata gedəndə uşaqlarla üzrədə alışmışdım ki, son hədd idi də, o yəni yox idi. Heç inanmırdım ki, məsələn, mən yaşaya bilərəm. Təsəvvür edin ki, bir bacı üçün İki qardaşını yenidən həyata qaytarmış insan nə deməkdir? Estağfurullah, ona olan dualarım da bitməyəcək və o insanın mənim, bizim ailəmizə, bizim nəslimizə gətirdiyini, verdiyi töhfəni heç nə ilə əvəz eləmək olmaz. Həyatımı borcluyam bu insanlara. Mən həmişə deyirəm, bağlarımı da demişəm, qoluma qədər. Bu insanlar mənə həyata qaytardı. Məsələn, ondan sonra mən iki dənə nəvəm olub, onların üzünü gördüm, heç gümanım yox idi. O öyrətməklə həvəs də alır. Bu, bizim millətin gələcəyi üçün çox faydalıdır. Millətimizin sağlamlığı üçün belə gənclərin yetişməsi bizə, Azərbaycan xalqı üçün böyük bir qənimətdir. Bəzən təkcə həkimin yazdığı dərman, həkimin elədiyi əməliyyat deyil, həkimin münasibəti o xəstəliyin sağalmasında böyük rol oynayır. Əncə yaxşılığı gördüm orada. İstir personalı, medsestrin tutmuş və professor həkim. O cavan oğlan var Elvin həkim. Mən inanırsınız ona hər gün demək olar ki, nəsə yazıram, nəsə soruşuram. Bir dəfə də olsa mən ondan soyuq bir söz yaxud da ki, bir narazılıq hiss eləməmişim. Türkiyədə Barış Akın adlı bir həkimlə görüşdüm və dedim ki, bəs mənim bununla yana gəlmişəm, analizlərim dedi, biz təqib etmişik, amma sizin ölkənizdə Nuru Bayramov kimi bir akademik ola-ola siz bura nəyə təşrif buyurmuşsunuz? Büyümüş ki, infarktın yox, devrada maya yox. Ağciyyə rejiminə baxaq. Ağciyyə rejimində də bilə bilir. Xəttat elektazlar var, amma ciddi bir şey görünmür. Törmən burada qaraciyyər qapısına qədər gəlir, elə bir burada aşağı boş veniya da burada gəlir. Divar buradan sıxır qapı venası, dördüncü segmentdir qaraciyyərin. Obrusu rejimlərə baxaq. Birinci sual. Bu da xəstədə olan bu törəmə nədir? İkincisi de bunu rezeksiz eləmək mümkündür, mümkün değil. Bunların şeylerini alabilirsek rezektabilite ile ilgili karar verebiliriz. Portal ve hepatik arter ve ekstrahepatik safra yolu. Vena portamız budur. Törəmə bura kadar gelir ama ciddi bir invaziya alaməti kimi görünmür açıkçası. Segment 1'i içine alacak şekilde karaciğer rezeksiyonu uygun. Tamam. Benim fikrim bilir ki bu dəqiqə hal-hazırda cerrahi müdaxilə çətinlik törətdiyinə görə birinci növbədə törəmənin mənşəyini dəqiqləşdirmək, ikinci növbədə mümkünsə
bilmem indi ne derecede kimya terapi edib gedişinə baxıb sonraki əməliyyata qərar vermək. Bir də Sürətli müəllim dediyi kimi məncə ətraflı obsesiya orqanları, məsəl üçün kolonoskopi olunub, gastroskopi olunub, ətraflı yoxlandıqdan sonra başqa yerdə bir problem yoxdursa, əgər metastaz falan yoxdursa, rezeksiya və yəni bir rezeksiya da məncə daha məsləhət olar xəstəyə. Ondan sonra kimya terapiya. Yoxlanıb, deyilmi? Gastrokolon olunubdur. Kimya dözməyəcək və xəstə də indiki durumu məhz o törəmi ilə əlaqədardır. Əməliyyat lazımdır. Transplantasiyon olurmu? Mən tələbələrə, rezidentlərə soruşsam. Burada həm də bizim daha öncəki konseylərimizdə də müzakirə edəyim ki, əgər söhbət xolonca karsinomdan gedirsə, bunun residiv ehtimalı daha çoxdur. Ona görə də həm də bu cür böyük bir vəziyyət olmağı, eyni zamanda xəstənin performansının da çox iyi olmaması transplantasiyonu fikrini bizi daha da uzaqlaşdırır kimi düşünürəm. Əgər əməliyyatdan sonra kəskin qaraciyə yetməzliyinə girmə ehtimalı yüksəkdirsə, eləmək olar. Yox, əgər çıxartmaq olarsa vəziyyətdən onu da etməyə dəyməz. Məncə də olmaz, çünki belə bir kriterlər var ki, əgər transplantasiyon alarsa, nə vaxt ola bilər? Deməli, tək bir törəmə, lezyon deyirlər, yəni türklər bunlar. Tək bir törəmə 5 cm-nin kiçiyi olmalıdır, ya da ki, maksimum 3 törəmə olmalıdır ki, onlar da 3 cm-nin kiçiyi olmalıdır. Bir də ki, transplantasiyon olması üçün sirroz olarsa transplantasiyon olar və bir də ki, metastaz və damar invazyonu olmamalıdır ki, biz transplantasiyon edə bilək. Doğru söylüyorsun. Milan kriteriyalarını söyledin ve transplantasyonu gösterdin. Tamam. Sizin evladınız var, Allah saklasın. Onları hekim gibi görürsünüz. Tabii ki her bir valideyn istiyor ki onun evladı onun yolunu devam etsin. Bu hususen de atalar için bir garibe bir çizilmiş xəttdir. Ama biraz zaman keçdikcə, təcrübə qazandıqca görürsən ki, bu biliyi, bacarığı sənin genetik evladına yox, sənin mənəvi evladlarına da verə bilirsən. Bir insanın iki evi olur adətən. Bir işdə olan evi var, bir də ailəsindən bərabər yaşadığı ev. Açıqçası mənim üçün kafedrə deyərdim ki, birinci evimdir. Cərrah, müəllim, bir de ilim yolu, o bu kafedrada var. İkincisi de bu kafedranın ta temelinden koymuş bir ənənəsi var. Aile atmosferası var bizim kafedrada. Əməkdaş da demirik, yani birbirimizin elə bir ki, qohum kimiyik. Hamı birdir, hamının bir amalı var. Kafedranın adını uca tutmaq. Kafedranın adının uca tutulması, kafedrada işleyen əməkdaşların adının hələnin öz payına olarak uca tutulması deməkdir. Bizim dünya görüşümüzün formalaşmasında, İctimaiyyət içərisinə uyğunlaşmağımızda, hər bir işimizdə bu kafedra bizə nə veribsə kafedra verir. Mənim üçün bura həm yorulduğum, gecə gündüz burada olduğum, həm də yorğunluğumu öz iş yoldaşlarımla bir çay içərək, xəstələri müzakirə edərək, günümüzü müzakirə edərək bitirdiyimiz yerdir. Belə həyatımda, çünki mən həm də eyni zamanda bu kafedrada işləyən bir xanımla ailə qurmuşam. Ona görə də bu kafedra mənim üçün hər bir şeydir. Bu kiçik evimiz, bu kiçik dövlətimiz, biz ondan çox fəxr eləyirik. Biz o dövlətimizi saxlamağa həmişə çalışırıq. İş yeri dedik bayaq, dedik ki, iş yeri nədir? O mənim qeyrətimdir. Söhbət gedir ümumi addan. Yəni onda mən hiss edirəm ki, mən o kafedranın qeyrətini çəkməliyim. Bura bizim evimizdir. Mən belə hiss edirəm. Biz tələbəçiliyimizi, uşaqlığımızı bitirib buralara gəlmişik və şəxsiyyət olmağımız, həkim olmağımız bu kolleksivə, bu klinikaya borçluyuq və əminəm ki, gələcəyimiz də bu klinikanın, bu kafedranın adı kimi parlaq olacaq, birinci olacaq. Biz buradan, bu kollektivin üzvü olmaqdan, bu kafedranın üzvü olmaqdan həmişə qürur duymuşuq və öz evimizdə kimi hiss eləmişik. Buna çünki ta bizim 100 il əvvəldən kafedra qurulduğundan bu yana bizim böyüklərimiz bu qaydada qurublar bu kafedranın tarixini. Yəqin ki, vətənə məhəbbət hissi kimi uca bir anlayışın formalaşması ta köhnə zamanlardan başlayıb. İnsan özünün məskəni yerləşdiyi, övladlarını qida ilə təmin etdiyi torpağa bağlılığını, onun maarifləndirmək və bütün bəlalardan mühafizə etmək iqtidarında olan qəbiliyə mənsubluğunu dərk eləyib. Burada isə modern bir kafedrada
elmə bağlanmış, yüksək humanitar ideyalara qapılmış, arı beçəsi qədər nizamlı insanlar arasında bir sual ortaya çıxdı. Vətənpərvərlik fenomeni müasir zamanda necə görünür? Cavabısa bir sürpriz kimi həmin insanlardan aldıq. Vətən nəhəngdi, amma kiçikdən başlayır. Ev, ailə, kollektiv, ortaq ideya, arada məhəbbət varsa, kiçik bir vətəndir. Burada ailə ruhu var. İnsanlara şəfa vermək istəyi var. Əminik, bu adamlar əsl vətəndaşdır. Vətən nədir? Vətən tək yaşadığın yer deyil. Vətən sənin kökünə bağlılığındır. Mən elə fikirləşirəm. Yəni, vətən mənim üçün qeyrətdir. Ona görə də bugünkü gün bizim o dövlətimiz bütündür. Yəqin ki, o bünövrəni qoyanlar halal adamlar olub, əsr insanlar olub. İnsanların bir-birinə olan sevgisi, insanların bir-birinə olan münasibəti həyatın əsas qanunlarından biri olmalıdır. Məqsədimiz Azərbaycan Dövlət Tibb Universitetinin elmi praktiki vahidlərindən birinin yubileyinə həsr olunmuş keyfiyyətli, rəsmi, sənədli filmin hazırlanması idi. Lakin iş zamanı aldığımız təəssüratların zənginliyi bizi ilkin planımızdan uzaqlaşdırmışdı. Beləliklə, insani faktor və dramatizm ilə dolu keçmişin əks-sədası kursumuzu xeyli dəyişmiş oldu. Hər halda, nəticədə sizlərin diqqətinə təqdim etdiyimiz film bu filmdir. Kafedranın 100 illik tarixində bir akademik, bir akademiyanın müxbir üzvü, 21 professor və 18 dosent yetişmiş, 61 fəlsəfə doktoru və 19 elmlər doktoru müdafiə etmişdir. 700-dən çox məqalə, 101 kitab, 28 monografiya, 73 dərslik və dərs vəsaiti çap olunmuşdur. BCK AZ adlı tədris portalı, Cərrahi Xəstəliklər adlı onlayn dərslik və protokollar tələbə və rezidentlərin istifadəsinə verilmişdir. Hazırda kafedrada kök hüceyrələr, gemon, molekulyar biologiya və yüksək texnologiyalar üzrə multisentrik tədqiqat işləri aparılır, transplantasiya, qaraciyər öd yolları, yoğun bağırsaq, ürək damar, bariatrik və endokrin cərrahiyyə üzrə praktiki fəaliyyət davam etdirilir. Kafedrada yaradılmış elektron qeydiyyat bazası elmi və praktik işlərə böyük dəstək verir. Kafedranın dünyanın bir çox elmi praktik mərkəzləri ilə sıx əməkdaşlığı uğurla davam edir. Türkiyə, Almanya, Hollandiya, Fransa və s.